Bismillahirrahmanirrahim. Ve behi nesta'in. Selam ve arz-ı edeb varım de siz aziz hürmetli tamaşaçıların hizmetine dünyanın her tarafından ki bu programıya tamaşa edilsiniz ve bizim sesimizi ve tasvirimizi deryaft edilsiniz. Programı Beynul Harameyn nagmasıyla sizin hizmetinizde varız ve televizyon yoluyla sizinle irtibat bergarar eledik bu oruçlu ayında. Allah'tan istedim ki tuttuğunuz oruçlar, kıldığınız namazlar, elediğiniz ibadetler ve dualar Allah'ın dergahına məqbul olmuş əmalıdan kabul olsun. Dünyanın her tarafındaki varsınız, o ürəh, paç ürəhlərinizlə hamını dua eləyəsiniz. Tamam giriftarlar, onlar ki, müşkilata giriftar olubdular, mərizdirlər, bimaristanlardadırlar, xəstəxanalardadırlar. Onlar ki, bir dünya ümidlə sizdən iltiması dua elirlər və eləyibdirlər. Allahdan istəyirəm ki, inşallah bu qədəmləriz mütbərrik və müşərrəf olsun Həzrət Seyyidü Şühədanın Beynül Hərəmininə. Təşrif gətirəsiz ziyarətə. Hazreti Seyyid-i Şuhada'nın hərəminə, Hazreti Əbəlfəzin hərəminə, Ətəbat-ı Aliyyad, Nəcəf-ül-Əşrəf, Kazim-i Məsamirə, o gözəl məzar-ı şərifi inşallah gedəsiz ziyarət eləyəsiz. Adamın əli hər yandan ki üzülsə, Allahın dərqahına pənah aparar. Allahdan istər hacətdən. Allah da özü buyurubdur ki, giriftar olanda gəlin mənim yanıma. Mən sizi istəyirəm, mən sizi yaratmışam. Allah özü Quranda buyurubdi, öz yarattığına ki biz olaq, insan olaq, fətəbarəkəlləh əhsənul xaliqin deyibdi. Hər surətdə Allahı nəzərimizdə saxlayaq, hər surətdə Allahdan köməklik istəyək, hər surətdə əhl-i beytdən köməklik istəyək, Həzrət Seyyid-i Şühədadan köməklik istəyək. Gedək bu buzurgəvarların qapısına, qablanı doyaq. Ələn ki bizim səsimizi və təsvirimizi görürsünüz. Ürəhlərinizi rəvanə eləyin Həzrəti Seyyid-i Şühədanın hərəminə. Ürəhlərinizi rəvanə eləyin məzacı şərif və paç əhl-i beyt, Samira, Kazimi, Nəcəf-ül-Əşrəf, Həzrəti Ağa İmam Rizanın hərəminə, Həzrəti Məsumi, Səlamullahın hərəminə. Bu bəzəcəvarlardan imdad istəyin, kömək istəyin, inşallah köməklik elərlər. İftiharımız buydu ki, bu gecədə sizin xidmətinizdə olaq, gələk xidmətinizdə. Ərz ədəb eləyək sahət-i müqəddəs əhl-i beytə. Bismillahirrahmanirrahim. Ya Rahman, Ya Rahim. Ya müqəllib əl-qulub, səbbət qulubbəna ələ فاكفنا يا قاضي الحاجات يا كافي المحمد انك على كل شيء قدير برحمتك يا أرحم الراحمين يا رحمة للعالمين يا رحمة الله الواسع ويا باب نجاة الأمة رحمة رحمة غفور gelmiş emin
ای گاز یلا جایات هر صبح حکمی هر صبح حکمی هر گنجه بیدار میلانی هر صبح کمی هر گنجه بیدار میلانی. ای صاحب رحمت ای صاحب رحمت من زار نظر ایلا نظر ایلا من درده گرفتارم و من درده گرفتارم و بیمارم الهی بیمارم الهی ارحم لنا یا الله اغفر لنا یا الله ارحم لنا یا الله اغفر لنا یا الله سوز یوق همزن دلینجان یورهلر روان اولوب اللهن درگاهنا دتلرمیزی گتیر اللهن درگاهنا سوز یوق قزلم بوشدور علی بار جهن دایا سندن سورا بی حمدم و بی یارم الهی الهی الله من دادنم دوستان آرا گدیم گدیم کمین قفصن دیل گدیم کمین قفصنن یفشم ارحم لنا یا الله اغفر لنا یا الله ارحم لنا یا الله اغفر لنا یا الله سن الیان بند بغم وارد این آید هر وقت مشکل دوشند الله علمنن تتوسا ای مهربان پروردگار ای مهربان الله اروشلو غایی مغفرت قفسی آسختی پروردگارا ellerimizi boş geçerme dergayın min ümidine gelmiş kapı bir döymüş sen sen eleyen ben de ben var sen sen eliyem ben de ben var inaya söz yok dilem boştur alim var gönden erhem lana ya Allah اغفر لنا يا الله
rahim lana ya Allah, ağfir lana ya Allah, sallallahu aleyk ya Ebu Abdillah. وعلى الأرواح التي علت بفنائك عليك مني جميعا سلام الله عليك يا قتيلا بذا الشجر ببلا يا مظلوم يا عطشان يا أبا عبد الله جانلار سنة قربان يا سيد الشهداء Bedak bu gece bir Babel Hava Ece'nin kapısında ya. O hanım kız ki seyyid-i şuhada ona çok alakası var idi. Her bak yüreğine nesil Fatimiye darıkanda. Seyyid-i şuhada emrilerdiler deyin. Balam Rügeye gelsin benim mukabilimde yol geçsin. Rügeyye can sana bakan da nenem Fatime yadıma düşür baba. Ah ayak Hüseyin'i verdiler her çed Şam etere. Emmesi Zeynep'e babesteydi hırda kız bala. Ammenin ağuşunda iyileşipti, amma can dicerim Şam'a ne bak yetişecek amma. Dibin sana kurban, numardan bilirsen biz Şam'a terap edinim. Amma babam akar vidayında, iyileştim bu dağında. Seyyid-i Şam'a geldi kıymeler mukabiline, ammıdan kuda hafızlık eledi. Bacısı Zeynep'e tapşırdı amını erzadi. Geldi yollana gördü zülcen hareket eylemi. Başın saldı aşağıya vefali eyvan. Bele bakan da gördü kırdaca balası eyleşim. Baba ara gedi sen baba. Baba beni de apar, beni de apar. Dedi emme. Ahir bir dayında dedim baba ne bak geleceksen beni göresen ağuşu ağlasan. Dedi kızım Rügeyye git Şam'ı da gelem yanıma. Baba yandı sana ay baba, temenna veyren, seni ben bir de alama kuşa, gel baba gel. Kızım destin bazış başıma çel baba sel balab çevanim çel baba sel balab çevanim Her şah zeylüri feganim Her şah zeylüri feganim Yok tübek de baba gelip ze Gör tıxır hardan xeste canim Gör tıxır hardan xeste canim Kalbimi tiro dardu gamla bülürem Kül düşüptür nefes şumarelerem Gel nefes düşüp şumarelerem
Mezlum baba, mezlum baba, mezlum baba, mezlum baba. Ruzgarim baba kerati, ruzgarim baba kerati. Baba eleşem adet eliler mene baba, eledir yara sıfır eler mene baba. Ele değiller sen şeh kızısın, hani izzetün, hani şönçetün, hani senin baban, hani senin emun. Baba mehsusen Şam'ın kızları elvan elvan libas şeyle. Mene eledir yarası vreylar, mene ele serçi vreylar. Ay balalar gözden atan baba, rüzgarim baba geradi. Düşmüşem derde bir devadi, hiç seni bile görmemiştim. Vay mene leblerin yaradi, vay mene leblerin yaradi. Kim seni sandı bile bale baba, kan seçip çül cemal ve hale baba, kan seçip çül cemal ve hale baba. Mezlum baba, mezlum baba, mezlum baba, mezlum baba. Bura bak, ay her emir rügeye göller isteyen, ay o balata gebrin arzusunda olan, ay Zeynep meler koyan kızın gebrin arzusunda ürehler yesen. Allah ruzi ele inşallah hanımın hereminde bile o şey bağlıyor. Ey olan kemleren şane, kızım hem üzene kurbabalı. Ey olan kemleren şane, gelmişem ne kimin fegane. Çözlerinden ırak yaralı, çok yorup dimeni zamane. Çok yorup dimeni zamanı, firgatünden gemüsten gem aldı kızın. Gel baba gör ne günlere kaldı kızın. Gel baba gör ne günlere kaldı kızın. Yemezdim baba, mezlum baba, mezlum baba, mezlum baba. Şamiyan bezmi kurgurublar, Çin'e üstte baba durublar. Baba elinin zamanından Çin'e sallayıblar, atam eli zamanından Çin'elidiler bunlar ay baba. Şamiyan bezmi kurgurublar, Çin'e üstte baba durup. Kerbela den yetince Şam'e, ağlayan da baba vurublar, ağlayan da baba vurublar. Zedri vurdu yüzüme bir sil baba, zedli vurdu yüzüme bir sili baba. Aç gözüm bak özüm olup nili baba. Mezlum baba, mezlum baba, mezlum baba, mezlum baba. Çok mühen var baba sözümde, baba eyle şehadetler yemeyeceğim baba.
baba. Əgər evində balon olsa, qızı şagi olsa bilərsən mən nə deyəm. Həm nişə qıza biri söz desə qalar axşam sağı dayanar dayanar baba gələm o gey. Dərdin babasına deyər, dərdin külünə deyər baba. Filanı mənə biləşəm adətlər elədi, belə məni vurdu baba. Elə ki xərabi şam o yaralı baş yədi. Xanım götdü bastı bağırəli başına. Ay yollar yorgunu baba. Ay əmmələrimi gözən atan baba. Ay balalarından doyunca doymayan baba. Elə bizə yollarda şimrilləyin, zədrilləyin. Elə dil yarası vurədilər baba. Baba elə dil edirəm çiğnən bizim sürpriş vasimizə gələdilər. Baba belə başıma dolanım, hayat edin, ay yaralı baba, yaralı baba. Çox mühən var baba sözümdə, çox əsər eyləyib özümdə. Zərbəti silindən anam tək, qan qalıbdı baba gözümdə. Qan qanabdi baba çözümdə. At gözün ay susuz qonağım. Kör dağılmış necət vaqim. Bəs ki qazdım tikanlar üstə. Abilə bağlayıb əyağım. Yolda çox, yolda çox, yolda çox döydülər məni. Komedeni gittiler papiyade Şam'a temeni gittiler papiyade Şam'a temeni mezdum baba mezdum baba mezdum baba mezdum baba dedi geldim baba tez durdu yerinden ayağa. İstedi her siyada beyliğe. Mezlum konağa. Hücü çatmadı rügeye. Başı alsın kucağa. İki ziba gözün aluda edip göz yaşına. Yere koydu yaralı başı, dolandı başına. Ay hanımın qəbrin arzusun dolan. Brava, gün ayağından dedi çıxdın. Baba geldin görüşə. Şahin saf dəcür, bir belə mənzildə düşə. Ata gəlsə evə lazımdı qızıyla öpüşə. Sən fəqət bir nəzər eylə. Otağım görər hadi. Öpürəm mən səni. Sən öpə dudağın yaradı. Can ya xanım rüqəyə bilə vacuat olanım. Ay babanın arzusun çəkən. Qoyar vacəc saralım. Rəngi cəmalim sardı. Xoş məsəldir babacan. Ömrülə xoşun yaradı. Bir zaman vardı. Sən vardın əkbər vardı. İndi bir şişəyə can. Bir fələkün daşı qan olur. Olanım getdi əlimdən. Mənə göz yaşı qan. Ay yaralı baba. Ay balalarından doymayan baba. Baba kərdəşi Şamin uşaqlar getir bağlarına. Naz edirlər babcül bu təsinə dağlarına. Mənim ayım ucanıb Şamin uca dağlarına. Gəlmək üçün minnəti can oldu bu xəstə qızıla. Bir dua elə dua də. Ölümüzdə qızıla. Baba, baba, can alıb. Can verməkin. Gərçi özüm usta deyəm.
babam canı can alıp can vermecin kerti yüzüm usta diyem emmizi terçeyleyenden can ile deva diyem Ekber neşi gelenden öl makama diyem al kurtar bu can decir vallahi zahmettir baba babam cani indi bildim niye gareke yünü valiye bak İndi bildim niye yağmur saçına leyliyen o İndi bildim kim üçün emmelerim tutmuş eza Niye seccat yanır közden akan göz yaşıma Niye avuşa alan vekde çekir el başıma Çok muzayim olmayayım yaralı baş bir yere düştü Bala bir yere düştü Zeynep ele kaçtı Ay emmesi meler koyan valla Kızım bile başıma dolanım Atı kanına atı güzel gözleri bir Ay Zeynep meler koyan valla Ay kardeşimin nazlı diger faresi layla Ellerde kalan hırda çeken kuş faresi layla Gurbette bir enza vetena faresi layla Layla bana ekiri cefa tuşuru geyye Layla gözümün nuri Gel ki muhanim lay lay Gel ki muhanim lay lay Ay gemsiler altında Dilden düşenim lay lay Dilden düşenim lay lay Dermani lay lay rükeye Kösterin kurbani lay lay rükeye Niz şildi anam tani Cismin arada kalsın Emmen gecenin vekti Hansi kapını çalsın Gebrüm bana kim kalsın Halet bana kim olsun Kalsın gereğinde Yok ah cefenim lay lay Derdimin dermanı lay lay rükeye Gözlerin kurbanı lay lay rükeye Şehzadiyem Doyunca keza görmeyen kızam Bir para çarpı tüste Başı can veren kızam Şam'ın yolunda Ekberim yokşayan zaman Sili değen de cül yüzüme Gülmeyen kızam Ben bir kızam Gelen Menekem yaz Şam'da Öldüm hırda gebri Bibim gazı Şam'da Abad olup harabe verir Emmeme haber Efsusula gelip gidenim Azdı Şam'da Ben bir kızam Yar Zeynep'im Kabrimde yatmışam Cine gemhare Zeynep'im Ne salaka ve ne duk İsmike lezim ol enzem Ve cellel ekrem ve benamir O gayet meznum ya Allah Perverdgara senin